Aziz dostlar, hürmetli konuklar, Gelebe'den sonra ilk görüşümdür. Tabii ki kardeşlerimle görüştür. Bugün seher, aziz kardeşim, Sayın Cumhurbaşkanı Recep Tayyip Erdoğan'la, telefonla danıştık, sohbet ettik, birbirimizi tebrik ettik bu Gelebe münasebetiyle. Aynı zamanda gelecek işler hakkında fikir mübadelesi yapıldı. Bir daha aziz kardeşime ve bütün Türkiye halkına öz adımdan, bütün Azerbaycan halkı adımdan derin teşekkürümü bildirdim. Bu desteğe göre, hemrelliğe, dayanışmaya göre bütün bu 44 gün ərzində kardeş Türkiye'nin desteğini her an biz hissedirik. Bütün Azerbaycan halkı hissedirik. Ve dünen artık beyanatın imzalanmasından sonra Türk televizyonlarında müşahidə olan mənzərə çox ürək açandı. Bizim Türk qardaşlarımız bu qələbəyə öz qələbəsi kimi sevinirdilər. Zaten bu belədir. Bu bizim müştərək qələbəmizdir. Türkiyə-Azərbaycan birliyinin təsdiqidir. Və bugün bu birlik tarixdə bəlkə də ən yüksək səviyyədədir. Və bütün bu günlər ərzində həm Türkiyə vəzifəli şəxslər tərəfindən, məclis üzvləri, nazirlər, ictimai fəallar, mətbuat, geniş ictimaiyyət, bütün bizim qardaşlarımız çox böyük dəstək oldular bizə. Bu bizə əlavə güc verdi, əlavə ruh yüksəkliyi qaldırdı və biz bugün əlbəttə ki, çox xoşbəxtik, mutluyuz ki, nəhayət 30 ildən sonra biz öz dədə baba torpaqlarımızı işğaldan azad etdik. Bugün əziz qardaşımla söhbət əsnasında eyni zamanda Türkiyə-Rusiya birgə atəşkəsə nəzarət mərkəzinin fəaliyyəti ilə də bağlı fikir mübadiləsi apardıq. Bu da hesab edirəm ki, çox önəmli addımdır. Bu bölgədə iş birliyinin yeni formatıdır. Zaten biz bunu hər zaman istəyirdik ki, Türkiyə və Rusiya Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsində bərabər səviyyədə rol alsınlar və bugün buna biz nail olduq. Bu mərkəzin gələcək fəaliyyəti ilə əlaqədar bugün də sizinlə danışacağıq və Rusiya həmkarlarımızla danışacağıq ki, qısa müddət ərzində bu mərkəz yaradılsın. Çünki Erməni silahlı qüvvələrinin torpaqlarımızdan çıxarılmasının artıq təqvimi var, cədvəli var və bu ayın sonuna qədər onlar bütün torpaqlardan, hələ də işğal altında olan torpaqlardan çəkilməlidir. Beləliklə, bu mərkəzin qısa bir zaman içərisində yaradılmasında çox böyük fayda var. Bir də xoş gəlmişsiniz, öz doğma evinizə xoş gəlmişsiniz.